O quru səhrada balaca bir yerdə olan dəvət deyildi. Bu dəvət qiyamətə qədər yaşayacaq insanlara ünvanlanıb. Bu fəryad ruhun dərinində indi də səslənir. Hüseynin bu fəryadı, Həlmin Nasirin Yansuruni, bir nəfər yoxdur mu mənə kömək eləsin? Hədislərimizdə qeyd olunur ki, Həzrəti İbrahim əleyhissalam Kəbəni tikdikdən sonra Allahdan əmr olundu ki, insanları həccə çağır, həccə dəvət elə. Fəəzzin finnasi bil həcc, insanları həccə çağır. Həzrəti İbrahim dedi ki, ilahi, mənim nə qədər səsim var ki, cəmaata, mənim səsim yayılsın neçə yüz metrəyə, metr yola, məsafəyə. Mənim səsim qulaqlara necə çata bilər bütün insanları ki, deyirsən, insanları, finnas, insanları həccə dəvət elə. Allah dedi ki, sən çağır, biz sənin səsi qulaqlara çatdırarıq. Bir daşın üstünə çıxdı ki, indi o məqam İbrahimdir, İbrahim məqamıdır Kəbə kənarında. O daşın üstünə çıxdı və insanları uca səslə həccə çağırdı. Amma nə baş verdi? Batini aləmdən, mələkut aləmindən Allah qəlblərə çatdırdı bu dəvəti, fitrətlərə çatdırdı həcc dəvətini. Qiyamətdə qədər yaşayacaq insanların qulağına fiziki mənada o səsin dalğalarını eşitmədilər. O yönəlmişdi ruhun dərinliyinə həcc dəvəti. Bu barədə geniş danışmaq olar. Həzrət İbrahim zahirən səslə çağırdısa, Allah buyurur ki, bu səs ruhlara, fitrətlərə yönəlib. Zahiri dəvət deyil bu. Zamanın fövqündə dayanan bir dəvətdir. Və hədisdə var, kim o zaman, kimin ruhu ləbbeyk dedi İbrahimə, ona həcc qismət olur. Həcc olaraq qismət olur. Bu, o mənada deyil ki, həccə gedənlər yaxşı adamlardır, getməyənlər pis, qətiyyən elə deyil. Amma hər halda bir qismətdir. Və bu, ruhu ləbbeyk deyən insanlar İbrahimin dəvətinə, onlara həcc nəsib olur. İbrahim da'iyallahdır, Allaha tərəf çağırandır. Onun dəvəti fitrətlərə müraciətdir və bütün zamanlara aiddir. İmam Hüseynin də bir dəvəti var Kərbəlada. İmam Hüseyn o səhrada adamsız qalanda fəryad elədi, dedi, Həlmin Nasirin Yansuruni, Əmamin Muğisin Yuğisuna. Kim mənə kömək eləyə bilər? Məni Kərbəla ziyarətində bu il İmam Hüseynin zərihinin başına dolananda bilmirəm Allahdan idi, ancaq İmam Hüseynin bu fəryadı yadıma düşürdü. Ki meydanda tək qalıb və baxır ətrafa, deyir, Əmamin Muğisin Yuğisuna, bir nəfər yoxdur mu mənə kömək eləsin? Mənim bütün halımı orada qarışdıran İmam Hüseynin bu fəryadı ki, tək tənha çağırırdı ki, bir nəfər yoxdur mu mənə kömək eləsin? Bu dəvəti də Allah bütün insanların, qiyamətə qədər yaşayacaq insanların batininə, ruhuna çatdırdı. O quru səhrada balaca bir yerdə olan dəvət deyildi. Bu dəvət qiyamətə qədər yaşayacaq insanlara ünvanlanıb. Bu fəryad ruhun dərinində indi də səslənir. Hüseynin bu fəryadı, Həlmin Nasirin Yansuruni, bir nəfər yoxdur mu mənə kömək eləsin? Rəcəbiyyə ziyarəti var, Rəcəb ayında İmam Hüseyn ziyarətidir. Deyir, sallallahu aleykə ədədə ma fi ilmillah, ləbbeyk da'iyallah. Deyir, salam olsun sənə, Allahın elmi qədər salam olsun. Ondan sonra deyir ki, ləbbeyk, yəni qəbul elədiyi dəvəti, ey Allaha doğru çağıran. Məlumdur ki, bizə də aiddir ki, biz deyirik ləbbeyk, indiki zamana da aiddir. İnkanə ləm yücibkə bədəni ində istiqasətik, və lisani ində istinsarik fəqət
Əcabəkə qəlbi və səmi və bəsəri. Deyir, düzdür, bədənim yox idi o vaxt sənə bədənimlə kömək eləyim. Amma indi qəlbimlə, qulağımla, gözümlə, bütün vücudumla sənə kömək eləyirəm. Köməyə hazıram. Zamanın fövqündə dayanan bir dəvətdir, bir fəryaddır. Bu dəvət bugünə də yönəlir. Kərbəla zamanın fövqündə olan məsələdir. Kərbəlanı başa düşməkdən ağıllar acizdir. Əhd aləmində, misaq aləmində Allah İmam Hüseynlə əhd aldı. Belə əhd eləmişəm, ey bacı cananım ilə. Bizim şairlərimiz nə gözəl sözlər yazıb. Azərbaycan şairlərini deyirəm. Belə əhd eləmişəm, ey bacı cananım ilə. Ərseyi kərb-ü bəladə boyanım qanım ilə. Bu əhdi mən Allahla bağlamışam ki, Kərbəlada qanıma boyanım, bunu qəbul eləyim. Əhdi əvvəldən alır, dünyaya göndərir. Özləri hamısı bilirdilər əvvəldən. Kərbəlanı əvvəldən bilməklərinə heç bir sual yoxdur. Peyğəmbərlərdən iki məzhəbin də qəbul etdiyi hədislər var. Keçmiş peyğəmbərlər xəbər verib, İslam peyğəmbəri xəbər verib. Heç kəsin şübhəsi yoxdur bu hədislərə. Əl-əleyhissalam xəbər verib, səhabələr xəbər verib, səhabələr. Meysəm Təmmarla Həbib ibn Məzahir Kufədə söhbət eləyir. Deyir ki, ikisi danışır. Həbib Meysəmə deyir ki, bir kişini görürəm ki, əlini sevdiyinə görə Kufənin ortasında dar ağacından asılıb. Meysəm də cavab verir ki, mən də bir kişinin başını Peyğəmbər nəvəsini sevdiyinə görə Kufədə nizələrdə gəzdirildiyini görürəm. Bu ona şəhadət xəbərin verir, o ona şəhadət xəbərin verir. Cəmaat da baxır, deyir, bunlar nə yalancı adamlardır. Bunlar yalan-yalan sözlər danışırlar. Bunlar ikisi gedir, Rüşeyd gəlir. Rüşeyd də Əlinin çox dəyərli sahabələrindən biridir. Rüşeyd gəlir, deyir, Meysəmlə Həbibi görən olmayıb. Dedilər ki, gəldilər, belə sözlər danışdılar. Bu ona dedi ki, səni dar ağacında aslan görürəm. Ona dedi, başı nizədə, şəhərdə gəzdirilən görürəm. Rüşeyd dedi ki, Meysəm Həbibə dedi ki, onun başını gəzdirənlərə 100 dirhəm artıq pul verəcəklər. Bunlar baxır, deyir, bu ikisindən də yalancıdır bu. Bu ikisinə biz təəccüblənirdik, bu onlardan da yalancıdır. Səhabələr, Əlinin sirrindən xəbərdar olanlar, sirrinə məhrəm olanlar Kərbəlanı əvvəlcədən xəbər vermişdilər. Bu bir zamana aid olan bir dəvət deyil. Və burada bunu deyim ki, Həlmin Nasirin Yansuruni, bir nəfər yoxdur mu mənə kömək eləsin, bu dəvətin zahiridir. Zahirən deyil mənə kömək eləyin. Dəvətin batini nədir? Bir nəfər yoxdur mu ona kömək eləyim. Bu İmam Hüseynin dəvətinin həqiqətidir. İmam Hüseyn bizə kömək eləmək üçün gəlir. Sadəcə nazımızı çəkir. Onların sevgisidir ki, onlar bizim nazımızı çəkib. Necə Allah Quranda deyir ki, mən zəlləzi yüqrizullah qərzən xəsənən. Deyir, Allaha borc verən varmı? Allahın borcu ehtiyacı var. Yerin göyün xəzinəsi Allahın əlindədir. Deyir, mənə borc verin, artıq qaytarım. Yəni, xərcləyin Allah yolunda. Ehtiyaclara verin, mən dayanmışam. Borcu mənə vermişsiniz. Allah yolunda bir manat xərcləyin, artıqlaması ilə qaytarım. Mənə borc verən varmı? Allahın borcu ehtiyacı var. Hüseynin nə kömək ehtiyacı var? İmam Hadi əleyhissalam mütəvəkkilin dövründə yaşayırdı. İmam Hadi əleyhissalamın gözünün odunu almaq istəyir güya mütəvəkkil, İmam Hadini qorxutmaq üçün. 90 min qoşuna deyir ki, hər öz xurcunlarınızı torpaqla doldurun, gətirin, atın bir yerə. Yığılır 90 min adam xurcunla torpaq gətirir, bir təl yaranır, bir təpə yaranır. Gəlir, çıxır oraya, İmam Hadini də çağırır, qoşun da diyanıb silahlı, çıxıb ikisi də baxırlar, mütəvəkkil İmam Hadiyə deyir ki, görürsən mənim qoşunumu, İmam Hadini qorxutmaq istəyir. Görürsən qoşunumu, ordumu, İmam Hadi də təbəssüm eləyir, deyir, mən də sənə öz qoşunumu göstərim, təəccüblə baxır. Deyir, gözünün önündən pərdəni çəkir, görür ki, mələklər əhatə eləyib. Necə ki, Bədir döyüşündə Allah buyurur ki, mələklərlə sizə yardım elədi. Mələklər deyir, mələklərdən ordu göstərir, deyir, ürəyə gedir, yıxılır mütəvəkkilin.
Bizim kiməsə ehtiyacımız yoxdur. Deyir, get, mənim sənin dünyanla işim yoxdur. Sən narahat olma. Get, öz işlərini gör. Mənə güc göstərmə burada. İmam Hüseyn əleyhissalam ki, deyir, həl min nasirin yansuruni, bir nəfər yoxdur mu mənə kömək eləsin? Deyir, yəni kim istəyir əlindən tutum kömək eləyim? Sadəcə onu, bilirsiniz, uşağı dilə tutarsan, uşağı dilə, belə bizim nazımızı çəkə-çəkə deyir.